Salam dəyərli izləyicilər. Bu dəfə sizinlə mətbəximizin qədim təmlarından olan külçəni necə hazırladığımı bölüşəcəm. Mən bu dəfə 2 kilo unun külçəsini bişirdim. 2 kilo un üçün bizə lazım olacaq 2 ədəd yumurta, 2 çay qaşığı maya, 200 qram duru yağ, təxminən 1 çay qaşığı miqdarında sarı kök, yarım çay qaşığı buz, 400 qram, yəni 2 stakan şəkər tozu və apardığı qədər süt əlavə edəcəm. Südü əlavə etdikdən sonra xəmri yoğurmağa başlayıram. Külçənin daha dadlı olması üçün ona raziyana da əlavə edirəm. Qeyd edeyim ki, bu zövqə görədir. Bəzən külçəyə keşniş toxumu və başqa ədviyyatlar da əlavə edirlər. Xəmirimiz artıq hazırdır. Xəmirin üstünü dəsmalla örtüb 1 saat mayalanmaq üçün gözlədirəm. Xəmirimiz artıq mayalanıb. Xəmiri bir neçə hissəyə bölüb gündəliyirəm və əvvəlcədən yağladığım tavalara düzürəm. Qeyd edeyim ki, bu xəmirdən 7 ədəd gündə alındı. Daha sonra kündələrin üstünü dəsmalla örtüb 15 dəqiqə gözlədirəm. Kündələr yer mayası aldıqdan sonra onları çörək şəklinə salıram və yarım saatda bu cür gözlədirəm. Yarım saat gözləyəndən sonra çörəyin üstünə yumurta sarısı çəkib bəzəməyə başlayıram. Çörəyin üstünü istədiyiniz kimi bəzəyə bilərsiniz. Mən bu dəfə ülgücdən istifadə elədim. Xüsusi olaraq vurğulamaq istəyirəm ki, ülgüc yenidir və məxsusi olaraq külçəni bəzəmək üçün almışam. Bu formada külçənin üstünü bəzəyirəm. Və 170-180 dərəcə qızdırılmış sobada bişməyə qoyuram. Külçələrimiz artıq hazırdır. Gördüyünüz kimi qalın və çox yumuşaq külçələr alındı. Qeyd edeyim ki, dadı da çox ləzzətlidir. Əgər siz də mənim üsulumu bəyəndinizsə, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün çox təşəkkür edirəm.